Salam, əziz Doğru TV izləyicilər. Biz hal-hazırda Şirvan şəhəri Sosial Xidmətlər Agentliyini oranın əməkdaşı Ülviyyə Şahbazova ilə bura gəlmişik. Burada iki dənə az yaşlı uşaq var, onların qayğıya ehtiyacı var. Ata həbsdədir, yəni baxımsız bir şəraitdə evin işıq, su, qaz xətti yoxdur, tam bir bərbad vəziyyətdədir. Uşaqlar böyük psixoloji travma görüblər. Və hal-hazırda da gəlmişik bura, məsələ ilə əlaqədar Sosial Xidmətlər Agentliyi artıq məsələni nəzarətə götürür və ümid edirik ki, aidiyyatı qurumlar da bu məsələni çox ciddi nəzarət altına götürərlər. Baxın, uşaqların qaldığı şərait budur. Ata narkotik vasitələrin saxlanmasında şübhəli bilinərək üzərindən çıxıb və həbs edilib və uşaqlar, yenə deyirəm, çox diqqətə və qayğıya ehtiyacı var və biz hal-hazırda da gəlmişik bura. Ümid edirik, digər aidiyyatı qurumlar da bu məsələ ilə bağlı bir tədbir görər və diqqətə götürərlər.